çətindir. Yəni müəyyən obyektiv və subyektiv səbəblər var. Bunları yəni burada iştirak edənlər də bilir. Amma yenə də biz sonda deyirik, vətən sağ olsun. Vətənin başı sağ olsun. Bugün məhz bu oğulların sayəsində işğal altında olan torpaqlarımız azad oldu. Bugün məhz bu oğullar sayəsində dövlətimizin müstəqillik atributu olan üç rəngli bayrağımız zirvələrdə dalğalanır. Bugün məhz bu oğulların sayəsində hamımız alnı açıq, üzü ağ dayanmışıq və qürurlu bir vətəndaşıq. Bu oğullar Qarabağın azad olunmasında bilavasitə iştirak elədilər. Və diqqətlə fikir versək, Qarabağ həqiqətən də bugün şəhid olan ata və analların göz yaşıdır. Qarabağ bu döyüşlərdə atalarını itirən övladların boyun büküdür. Və bu Qarabağ bu anaların da belə deyək ki, qəm, qüssə və kədəridir. Lakin torpaq varsa, millət varsa, deməli bu torpağın qoruyan bir şəxslər də olmalıdır. Və bu nöqteyi nəzərdən götürəndə hər bir torpağın müdafiəsində onun oğulları düşünmədən ayağa qalxıb və düşünmədən düşmən qarşısına gediblər. Və mənim yadımdadır 2020-ci ildə bax bu oğulları biz burada dəfn eləyəndə şəhidimizin atası Əhməd bizlərlə bərabər şəhər ictimaiyyəti olaraq bu şəhidlərin anım mərasimində öz dərdi, öz problemi olaraq ona baxmayaraq bu proseslərdə tam fəallıq göstərdi. Hamısına öz balası kimi baxdı, hamısına öz qardaşı kimi baxdı, hamısına öz yaxın bir sirdaşı kimi baxdı. Təbii ki, bu cür ailədən belə də bir oğul keçməli idi. Və biz bir daha dünyaya sübut elədik ki, biriləri bilməsə də, biriləri görməsə də, birilərinin gündəmində olmasa da belə bu torpaqların üstündə və altında məmləkət yiyərək dərdlənən canlar, dərdlənən qəhrəmanlar var. Və artıq biz bura şəhidlər xiyabanı yox, qəhrəmanlar xiyabanı deyirik. Bu şəhidlər xiyabanında 525 nəfər şəhid olunmuşdur. Onların ruhu qarşısında hamımız bilavasitə and içməliyik ki, onların bizə ərmağan etdiyi o torpaqları bizlər də layiqincə qoruyub saxlayacaq və gələcək nəsillərə ərmağan eləyəcək. Azı nə qədər təsəlli versək də, nə qədər belə deyək, ürək yumşaldıcı sözlər desək də qalır. Vəziyyət budur ki, bizim balamız şəhiddir və uca Allahın mərtəbəsində ən yüksəklikdə duran bir şəxslərdəndir. Uca Allah şəhidlərimizə rəğmən bu millətimizi rəhm eləsin, bu millətimizə öz fəzilətini versin. Başımız sağ olsun, vətən sağ olsun.